bir nazir, bir ölkə başçımızı Cənab Prezident İlham Əliyev bugünkü gündə verdiği sərəncamla, verdiği qanunla riayət eləmirsə, o nazir mən bugünkü gündə deyə bilərəm, təmiz qalbla, təmiz ürəklə deyirəm. O təxribat yaradır Azərbaycanda. Və onun tablində olan bəzi məmurlar təxribat aparılır. Sabunçu sakini Rövşən Əliyev Sosial Müdafiə Naziri Sahil Babayevə müraciət edib. Şikayətinin sözlərinə görə, o hazırda Bakıda yaşasa da, rayonda ona ait torpaq sahəsi var. Buna görə o 190 manat yardımı ala bilmir. Rövşən Əliyevin sözlərinə görə, bir aydır ki işsizdir. Sosial durumu hər keçən gün pisləşir. Məsələ ilə bağlı, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən Əliyev Rövşən Azadxanoğlu Lerik rayonunda anadan olmuşam. Hal-hazırda Sabunçuda müvəqqəti yaşayırıq. Yəni, mən onu hörmətin nazirimi Sahil Babayevin nəzərinə çatdıram. Yəni, Sahil müəllim, mən sizin qabınızda olmuşam 2018-ci ildə. Mart ayın 12-sində də Anar müəllimin qabında olmuşam, Anar Kərimov. Yəni, o da nazir müavinidir. O da mən, yəni, necə vatandaş idim. Onun məndən qabaq 4-5 vatandaşı qəbul elədi. Anar müəllimi nəzərinə bunu çatdırın. 4-5 vatandaşı qəbul elədi. Yəni, mən onun vaxtını almadım. 4-5 dəqiqə vaxtını aldım. Bu koronavirusə görə hörmətli nazirimiz Cənab Prezident İlham Əliyev bugünkü gündə 190 manat yəni deyib vətəndaşlara 190 manat köməli olunsun. Mən yəni bir evladım da xəstədir. Bir aydır yəni işləmirəm, qarantin dövrüdür, çölə bara çıxmır. Biz də günəmiz işləyən vətəndaş idik. Biz Cənab nazir sizin şəxsi cibinizdən pul istəmirik. Uşaq pulu vermirsiniz, sosial yardım vermirsiniz. Cənab nazir bu qarantin dövrüdür 190 manatı verindir. Deyirlər torpağımız var. Mən də bugünkü gündə Lerik rayonində 20 sot torpağımız var kəndimizdə. Hal-hazırda da orada heç nə bitmir, yəni o kənddə də, yəni su ilə gidilən. İndi o da bitki dövridir. Bu qədər olmaz, cənab nazir. Siz bugünkü gündə öz evlatlarınızı düşünürsünüz. Yəni o da mənim fikrimcə yalan fikirləşirsiniz. Doğru fikirləşmirsiniz. Nəyə görə? Yəni 5 ildir, 3 ildir evladınız yaxşı dolanacaq, yaxşı firavan gün yaşayacaq. Və siz sabah vəzifədən çıxandan sonra sizin evladlarınız necə yaşayacaq? Vaxt gələr biz necə evladlarımızın yanında boynu büklüyük? Siz də evladlarınızın yanında boynu büklüyük alarsınız. Axı, evladlarınız sizə sual verəcək. Deyərək, ata, mənim 5 ilimi, 4 ilimi, günümü yaxşı olmaq üçün məni dünyaya gətirməyib səni. Sən nə hörmət, nə iz qoyubsan, bugünkü gündə mən sənə görə niyə əziyyət çəkməliyəm? Budur hörmətin lazımdır. Əgər bir nazir, bir ölkə başçımızı Cənab Prezident İlham Əliyev bugünkü gündə verdiyi sərəncamla, verdiyi qanunla riayət eləmirsə, o nazir mən bugünkü gündə deyə bilərəm, təmiz qalbla, təmiz ürəklə deyirəm. O təxribat yaradır Azərbaycanda. Və onun tablində olan bəzi məmurlar təxribat aparılır. Necə Sabunçu Məşğulluq İdarənin qeydiyyətində mən Sarxan müəllimin müdir müavinidir. Necə o 190 manatı mənə vermir, deyirsəm qeydiyyatda yoxsa. Yəni bu təxribat aparır bugünkü gündə. Belə bəzi məmurlar təxribat aparırlar, vatəndaşları qıcıqlandırırlar dövlətə üstünə. Ayıbdır, bu qədər olmaz cənab nazir. Yalan məlumat verirəm. Onlar Kərimov yenidən məni qəbul eləsin, siz də məni yenidən qəbul eləyin. Ey vətəndaş, ayıbdır, sən yolu. Evladımın da bir evladım da xəstədir. Ayıbdır, cənab nazir. Mən sizə demirəm, sizin tablizdə olan bəzi məmurlara demirəm ki, öz cibindən mənə çıxardım, pul verin. Öz vətəndaş, mən haqqımı tələb eləyirəm. Mən necə ölkə başçımız, cənab prezident 190 manat deyib vətəndaşlara kömək eləyim. Onu da birin mənəm də. Bu 190 manatı belə gündə də biz dövlətdən verdiyiz qayda qanundan istifadə edəmiriksə və siz orada niyə oturursunuz? Kimdən biz dəstək istəyək? Kimdən kömək istəyək? Başqa ölkələrə müraciət eləyək? Onda mənə belə gəlir, cənab nə odur? Sual babı, bir mənə elə gəlir, bir isti olan münasibatınız bu koronavirusə görə bir başqa ölkəyə müraciət edin səfirlərə, bizi yönaldın o səfirlərə, biz gedək o səfirlərə öz dərdimizi deyək, müraciət edək, deyək, 190 manatdan bizi Sahil babaya uzaq edək. Ayıbdır Sahil müəllim, ayış edirəm sizə, siz düz deyin, nə fikirləşirsiniz, fikirləşir, ancaq mən öz vatandaş fikrimi deyirəm sizə.
Bu doğru fikir deyil sizin fikriniz. Mən yenə də deyirəm, bu koronavirusə görə bir vətəndaş bir ay işləmirsə, dünyamız işləyən vətəndaş. Sizin siyasətinizi dəstəkləməz. Heç bir vətəndaş sizin siyasətinizi bugünkü günə dəstəkləməz. Sizdən nə istəyirəm? Sizin evlatlarınız kimi yaşamaq, demirəm ki, sizin evlatlarınız kimi yaşayaq, sizin evlatlarınız kimi yiyək, içək, bahalı villələrdə, bahalı otellərdə, bahalı ciblərdə gəzin. Biz vətəndaş borcumuzdur, 190 manat cənab prezident İlham Əliyev qanun qəbul edib, biz bunu yəni işləməyənlərə köməli edəyində. Budur, deyirsiniz, işsizlik düşüb 5%, 3%, cənab nazir, ayıbdır. Sağ olun, təşəkkür, bu qədər.